Ermənistanın cənub-şərqində Sönik vilayətinin Sisyan şəhərinin ətrafında yeni Rusiya hərbi bazasının yerləşdirildiyi barədə fotolar yayılıb. Kanal 13 xəbər verir ki, vətəninfo.az saytı həmən fotoları avia.pro adlı Rusiya saytında yayıldığı xəbərini verib. Fotolara əsasən, obyektdə Rusiya Hava Kosmik Qüvvələrinin vertolyotları yerləşdirilib, Rusiya və Ermənistan bayraqları asılıb. Sayta məlumat verən mənbələr orada bir neçə yüzə qədər Rusiya hərbicisinin də yerləşdirildiyini deyiblər. Ermənistanda 2-ci Rusiya hərbi bazasının yerləşdirilməsi barədə bu günlərdə Müdafiə Naziri Vaqarşak Artunyan danışmışdı. O bildirmişdi ki, 102-ci Rusiya bazasının genişləndirilməsi və onun qüvvələrinin bir hissəsinin ölkənin cənubunda Sönik vilayətində yerləşdirmək barədə müzakirələr gedir. Hələlik yayılmış fotolara dair Ermənistan tərəfinin rəsmi açıqlaması yoxdur.